Salam hörmətli izləyicilər, hər kəs xoş gördük. 9 avqust 2024-cü il. Gördüyünüz bu simentaldan dönmə erkək dana satılır. Mal sahib dediyinə görə 8 aylıqdır. Simentaldan dönmədir. Diri çəkisi təxmini 170 kg olar sahibi deyir. Gördüyünüz bu simentaldan dönmə erkək dananın qiyməti 1400 manata deyir. Real alıcı olsa aşağı yeri var. Gördüyünüz kimi həm damazlığa yararlıdır, həm də bordağa. Kim istəsə əlaqə saxlaya bilər. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın.